Dilimizdə işlənən ifadələrin bəzilərində tavtologiya halının yaşandığını müşahidə etmək olar. Əvvəlcə deyim ki, tavtologiya eyni mənaya gələn sözlərin yanaşı işlədilməsidir. Bunlara misal olaraq geniş vüsət almaq ifadəsini demək olar. Belə ki, vüsət sözü elə özü genişlikdir. Bu mənanı verir. Yəni iki eyni mənanı bildirən söz burada ardıcıl işlədilir. Məcazi mənada da vüsət sözündən istifadə olunur. Bu formada o bir şeyin böyüklüyünü bildirir. Hələlik bu qədər. Görüşənədək.